Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ASTV Xəbərdə xoş gördük. Bugün Moskvada Xəzəryanı ölkələrin Xarici İşlər Nazirləri Şurasının iclası keçiriləcək. Azərbaycan, Rusiya, İran, Qazaxıstan və Türkmənistan xarici siyasət idarələrinin rəhbərləri ilk olaraq məhdud tərkibdə, daha sonra isə nümayəndə heyətləri ilə birlikdə geniş tərkibdə görüşəcəklər. Tərəflər Xəzər əməkdaşlığının inkişafı üçün prioritetləri vurğulayacaq. Qarşılıqlı maraq doğuran regional məsələləri müzakirə edəcəklər. Moskvada Azərbaycan və Rusiya Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Sergey Lavrov arasında iki tərəfli görüş də diqqət mərkəzindədir. Rəsmi Bakı erməni hərbçinin Azərbaycan tərəfinin açdığı atəş nəticəsində həlak olması ilə bağlı Ermənistan Xarici İşlər Nazirliyinin iddiasını qətiyyətlə rədd edib. Azərbaycan Xarici İşlər Nazirliyinin bununla bağlı yaydığı şərhdə bildirilir ki, Ermənistanın yalan açıqlaması silahlı qüvvələrində baş verən özbaşınalığı və hərc mərcliyi örtbastır etmək niyyəti daşıyır. Sülh sazişi üzrə təklifləri 70 gündən artıq müddətdə yubadan ölkə indi də bu cür pozucu açıqlamaları ilə normallaşma prosesinə xələl gətirir. Ermənistan tərəfi bu kimi açıqlamalarla süni gərginliyi yaratmaq və üçüncü dövlətlərin diqqətini cəlb etmək məqsədi güdür. Azərbaycan post-münaqişə mərhələsində sülh və quruculuq səylərini davam etdirəcək və bu prosesə qarşı yönələn addımların qarşısını qətiyyətlə alacaq deyə Azərbaycan Xarici İşlər Nazirliyinin mövqeyində vurğulanır. Bundan öncə Azərbaycan Müdafiə Nazirliyi də Ermənistanın dezinformasiya xarakterli iddiasını təkzib edib. O'Brien, Bakıda Azərbaycan və Ermənistan arasında iki tərəfli münasibətləri möhkəmləndirmək və sülhü dəstəkləmək məqsədi ilə Azərbaycan rəsmiləri ilə görüşəcək. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin yaydığı məlumatda belə deyilir. Vurğulanır ki, Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi dekabrın 6-sından 8-inədək Azərbaycanda səfərdə olacaq. Bakıda Ermənistandan didərgin salınan azərbaycanlıların təhlükəsiz və ləyaqətlə geri qayıdışını təmin etmək, qlobal kontekst və ədalətli həll mövzusunda beynəlxalq konfransı işə başlayıb. Konfransda 30-dan çox xarici ölkədən 100-dən artıq millət vəkili, ekspert və tanınmış şəxslər iştirak edir. Daha ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Röya Qarabağlı çatdıracaq. Salam Röya, eşidirik səni. Salam Kazım, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi Qərbi Azərbaycandan didərgin salınmış azərbaycanlıların ləyaqətli və təhlükəsiz şəkildə köçürülməsi qlobal kontekst və ədalətli həll adlı konfrans artıq gördüyünüz kimi öz işinə başladı. Qeyd edim ki, məhz konfrans çərçivəsində Qərbi Azərbaycandan deportasiya olunan şəxslərimizin ləyaqətli şəkildə köçürülməsi istiqamətində aparılan işlər çərçivəsində məhz onların bu deportasiya məruz qalma tarixinə diqqət çəkiləcək. İlə birinci panel iclası da bunun müzakirəsi ilə başlayacaq. Həm tarixə nəzər salınacaq, eyni zamanda da bu deportasiyanın miqyası tədbir iştirakçılarının diqqətinə çatdırılacaq. Qeyd edim ki, burada müxtəlif ölkələrdən nümayəndələr iştirak etməkdədir. Türkiyə Böyük Millət Məclisinin nümayəndələri, eyni zamanda Efiopiya, Pakistan. Biz demək olar ki, konfransın əvvəlində biz onların hər biri ilə söhbət etdik və onların fikirlərini, Qərbi Azərbaycanla bağlı fikirlərini öyrənməyə çalışdıq. Ümumiyyətlə qeyd edim ki, məhz beynəlxalq konfrans əsas mahiyyəti bu deportasiyanı diqqətə çatdırmaq, dünyanın məhz diqqətinə çatdıraraq məhz reallığı göstərməkdir. Qeyd edim ki, ikinci panel iclas qayıdış hüququ və repatriasiya, hüquqi və siyasi çərçivədə mövzusunda davam etdiriləcək. Əsas diqqət çəkilən məqamlardan biri də o idi ki, konfrans iştirakçılarına məhz Qərbi Azərbaycanla bağlı həqiqətləri çatdırmaq istiqamətində burada illərdir nəşrlər yer almaqdadır ki, məhz müxtəlif tarixləri özündə ehtifa edən kitablarda, nəşrlərdə bu tarix diqqətə çatdırılmaqda. Eyni zamanda məhz Qərbi Azərbaycanla deportasiya məruz qalan şəxslərimizlə bağlı tarixi faktlar, yəni şəkillər də yer almaqdadır ki, konfransda iştirak edənlər məhz real faktlar əsasında bu tarixi mənimsəyə, öyrənə və digər dünya çərçivəsində bu informasiyaları çatdıra bilərlər. Qeyd edim ki, konfrans hələ öz işini davam etdirir, artıb başlayıb demək olar ki, və konfrans çərçivəsində ətraflı məlumatları biz sizə ötürməyə çalışacağıq.
Hazırda da gördüğünüz kimi Qərbi Azərbaycan icmasına sədri Əziz Ələkbərli öz çıxışından başladı və qeyd etdiyimiz kimi ətraflı məlumatları təqdim edəcəyi hələlik bizdən bu qədər deyirik. Buyurun söz sizdə. Çox sağ ol Röyə, ətraflı məlumata görə. Zəngilandan da birbaşa bağlantımız var. Çünki Qarabağ 30 ildən sonra evə dönüş, nailiyyətlər və çətinliklər konfransı üçün ölkəmizə gələn xarici ekspertlər, dövlət rəsmiləri Zəngilanda səfərdədirlər. Məqsəd nədir? Bu barədə bizə əməkdaşımız Nəzrin Hüseynzadə məlumat verəcək. Salam Nəzrin, efirdəsən, eşidirik səni. Salam, sabahınız xeyir olsun. Biz sizə Şərqi Zəngəzur ərazisindən, daha dəqiq desək, Zəngilan Beynəlxalq Hava Limanından xəbər veririk. Hazırda görüntülərdən də gördüyünüz kimi 30 müxtəlif ölkədən 60 nümayəndə Zəngilan şəhərinə səfərdədirlər. Onlar təyyarədən eniş edirlər və səfərdə yüksək vəzifəli xarici ekspertlər, dövlət rəsmiləri və Beynəlxalq Beyin Mərkəzlərinin yüksək səlahiyyətli nümayəndələr iştirak edir. Onlar 30 ölkəni təmsil edib 60-dan çox heyətlə hazırda Zəngilan şəhərinə eniş etdilər. Və ənənəvi olaraq keçirilən illik konfrans çərçivəsində ölkəmizə səfər edirlər. Buradan Zəngilan Beynəlxalq Hava Limanından onlar Zəngilan Kongres Mərkəzinə yollanacaqlar və Qarabağ 30 ildən sonra evə dönüş, nailiyyətlər və çətinliklər mövzusunda Qarabağda bərpa və quruculuq məsələləri ətrafında dövlət rəsmiləri ilə müzakirələr aparacaqlar və müzakirələrin ardınca panel iclasların da keçirilməsi nəzərdə tutulubdur. Qeyd eləmək istəyirəm ki, bu səfər böyük bir əhəmiyyət daşıyır. Həmçinin panel iclaslardan sonra onların Zəngilanın Ağalı kəndinə də yollanması nəzərdə tutulubdur. Onlar orada görülən bərpa quruculuq işləri ilə tanış olacaqlar və Smart Village layihəsini daha da yaxından izləmək imkanına malik olacaqlar. Qeyd edeyim ki, səfər mütəmadi olaraq hər il təşkil olunan beynəlxalq konfranslar çərçivəsində yenidən təşkil edilibdir və ADA Universitetinin Diplomatiya İnstitutu tərəfindən təşkil edilən səfər çərçivəsində xarici ekspertlər, qonaqlar yekunda Qarabağda gördükləri bərpa quruculuq işləri, ha belə işğal dövründə ermənilərin törətdiyi vandal aktlar, vandal əməllər barədə də yekun fikir bildirəcəklər. Hələlik məndən bu qədər. Buyurun söz yenidən sizdədir. Çox sağ olun Nəzrin, ətraflı məlumata görə. Qarabağı könüllü tərk edərək Ermənistana gedən ermənilər hökumətdən narazıdırlar. Bununla bağlı onların İrəvanın mərkəzi küçələrində başlatdıqları etiraz yürüyüşü hökumət binası qarşısında oturaq aksiya ilə davam edir. Qarabağı könüllü tərk edən ermənilər onlara verilən vədlərin yerinə getirilməməsinə şikayətçidirlər. Ermənistan parlamenti və hökumət binası qarşısında etiraz aksiyası keçirən ermənilərin başnazir Nikol Paşinyanla görüş tələbi neçə gündür yerinə getirilmir. Bundan hiddətlənən narazı kütlə parlamentin binasına girməyə cəhd göstərsə də, İrəvan polisinin sərt müdaxiləsindən sonra bu cəhdin qarşısı alınıb. Bu arada Fransadan gətirilən silahlarla bağlı erməni ictimaiyyətində fikir ayrılığı hələ də davam edir. Ermənistan Müdafiə Nazirinin müavini Hraça Sarkisyan bu barədə jurnalistlərin suallarından yayınmağa çalışıb. Fransanın Ermənistana göndərdiyi hərbi texnikaların Ukraynada döyüşlərdə özünü doğrultmadığı halda bu silahların Ermənistana nə üçün gətirildiyinə dair suala nazir müavini cavab vermək istəməyib. Jurnalistlər hərbi texnikalar alınması üçün Rusiyaya ödənilən pulların müqabilində hələ də silah göndərilmədiyini xatırladaraq, bununla bağlı Rusiyaya qarşı hansı addım atılacağını da soruşublar. Nazir müavini isə suala lakonik cavab verərək bildirib ki, hər şeyin vaxtı var və vaxt çatanda Rusiya məhkəmə qarşısında cavab verməli olacaq. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Günel Habilqızı, ASTV Xəbər. İsrail ordusu Qəzzanın cənubunda hərbi əməliyyatları genişləndirib, Xan Yunis və Cəbəliyə şəhərləri bombardman edilir. İsrail Müdafiə Qüvvələri Xan Yunis şəhərinin şimal və şərq bölgələrindən sakinləri təxliyə olunmağa çağırıb. Ordu sakinlərin hansı bölgələri tərk etməsi və hara sığınması barədə sosial şəbəkələrdə ərəb dilində xəritə yayıb. Hərbçilər sakinləri köçməyə çağıran və ərazinin təhlükəli olduğu barədə xəbərdarlıq edən bildirişlər də paylayıblar. İsrail ordusunun Qəzza zolağının cənubundakı quru əməliyyatları minlərlə insanı tibbi xidmətdən məhrum edəcək. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının X sosial şəbəkəsində dərc edilmiş bəyanatında deyilir. Təşkilatın məlumatına görə təxminən 1,9 milyon insan və ya anklavın əhalisinin demək olar ki 80% məcburi köçkün vəziyyətinə düşüb.
İsrail Qəzza zolağında ən güclü hava, quru və dəniz hücumlarından birini həyata keçirir və nəticədə son iki gündə ən azı 349 fələstinli ölüb, 750-dən çox insan yaralanıb. Bu barədə Əl Cəzirə telekanalı BMT-yə istinadən məlumat yayıb. BMT-nin Yaxın Şərq sülh prosesi üzrə xüsusi koordinatorunun müavini Lynn Hastings'in sözlərinə görə anklavda vəziyyət tezliklə daha da pisləşəcək. Bildirilir ki, İsrailin Qəzzanın cənubundakı quru əməliyyatlarını intensivləşdirməsi bura humanitar yardımın çatdırılmasını mümkünsüz edir. Yordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. Fələstin Səhiyyə Nazirliyi İsrail ordusunun keçirdiyi növbəti reyd nəticəsində bir fələstinlinin öldürüldüyünü, dördünün isə ağır yaralandığını bildirib. BMT-nin məlumatına görə oktyabrın 7-sindən etibarən Yordan çayının qərb sahilində və şərqi qüdsdə İsrail qüvvələri ilə toqquşmalarda 65-i az yaşlı olmaqla 244 fələstinli həlak olub. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər. Dünyanın aparıcı silah istehsalçıları tələbatın artmasına baxmayaraq istehsal həcmini artıra bilməyib. Səbəb işçi çatışmazlığı, qiymət artımı və məhsul tədarükündə fasilələrdir. Ekspertlərin sözlərinə görə Amerika və Avropanın silah şirkətləri istehsalı müharibələrə uyğunlaşdırmaqda çətinlik çəkir. Şimali Makedoniya parlamentində təmsil olunan siyasi partiyaların liderləri görüşüb, növbəti seçkilərin tarixini razılaşdırıblar. Prezident seçkilərinin birinci turu aprelin 24-də, ikinci turu isə mayın 8-də keçiriləcək. Prezident seçkiləri ilə paralel parlament seçkiləri də baş tutacaq. Başnazir Dimitar Kovaçevskinin sözlərinə görə, 17 il sonra ölkədə parlament seçkiləri ilk dəfə öz vaxtında keçiriləcək. Maraqlıdır ki, 2006-cı ildən bu vaxta dək Şimali Makedoniyada seçkilər hər zaman növbədən kənar keçirilib. Taylandda sərnişin avtobusunun ağaca çırpılması nəticəsində 14 nəfər həlak olub, 35 nəfər yaralanıb. İlkin ehtimala görə qəzaya sürücünün idarə etməni itirməsi səbəb olub. Davam edirik. Qubada narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən 4 nəfər saxlanılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakinləri Orxan Əsədullayev, Əsmər Əsədullayeva, Sadiq Rəhimov və Nailə Qurbanova yaxalanıb. Onlar Quba rayonundan 7 kilograma yaxın narkotik vasitəni Bakıya gətirmək istəyərkən tutulublar. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Gəlmişdik qrup şəklində Qubadan narkotik vasitəni götürməyə. Kimlərlə gəlmişdiniz? Mən, Sadiq, bacım və Nailə. Bacımla Nailə yaxalandı, biz qaçmalı olduq, qaçdıq, sonra bizi Bakıda yaxaladılar. Azərbaycanda plastik kartların sayı artıb. Ölkədə dövriyyədə olan ödəniş kartlarının sayı 16 milyon 210 minə çatıb. Bu isə ötən ilin eyni dövrü ilə müqayisədə 20,9% artım deməkdir. Ödəniş kartlarında artım debit kartları üzrə 20,8%, kredit kartları üzrə 22,1% təşkil edib. Azərbaycan plastik kartlardan istifadə üzrə artım tempinə görə qabaqcıl ölkələr arasındadır. Ekspertlər buna səbəb kimi iqtisadiyyatın şəffaflaşmasını göstərirlər. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.